Xəyalə. Bir dəqiqə. Neynirsən orada? Parolunu dəyişirəm. Parol vaxtı, dur gəl görək. Abə, sən eşitməmişsən, hakerlər bütün Facebook profillərini ələ keçirirlər. İstəyirsən, mənim də profilim geçsin. İndi profil vaxtı deyil axı, dur gəl, veriliş başladı. Gəl, sonra dəyişərsən parolunu. Yaxşı, Salam, maqlar! Hər vaxtınız xeyir, vaxtının çoxunu virtual aləmdə keçirənlər. Virtual aləmdə təhlükəsizliyini qorumaq istəyənlər. Maq yenə efirdədir. Xəyalə, ümumiyyətlə, günün neçə saatini internetə keçirirsən? Mən günümün dəqiq neçə saatini deyə bilmərəm, amma gündüzlər internetə çox daxil ola bilmirəm işimlə bağlı. Ancaq fürsət tapan kimi elektron poçtumu mütləq yoxluyorum. Yəni, bildiyimiz kimi internet informasiya mənbəyidir və məndə informasiya aclığı hissini həmişə hiss edirəm. Ona görə də fürsət tapan kimi internet olan kimi tez daxil oluram. Bəs bu aclığını doyuzdura bildin heç olmasa? Səmimi olacam, hələ aclığımı doyuzdurmamışam, bacarmamışam bunu. Mən özümsə günün əvvəllər 8 saatini, hətta 9 saatini olurdu ki, internetə keçirdirdim. Amma sonra gördüm, həm bu sağlamlığıma ziyandır, həm də artıq real aləmlə mən təcrid olunmuşdum. Qərarlaşdırdım ki, bunu azaldım. Azaltdım, bir saata qədər çatdırmışam. Artıq bir saatdan çox girmirəm internetə. Aha, bəs maraqlıdır, bəs 8-9 saat sən internetdə nə ilə məşğul olurdun? Mən əvvəl webmaster edirdim, yəni saytların hazırlanması ilə məşğul idim. Ona görə işimlə bağlı demək olar ki, məcbur idim oturmaq. Həm özünü inkişaf elətdim, həm də işimi görürdüm. Təbii ki, texnologiya əslinin gəncləri kimi biz virtual aləmdə təhlükəsizliyimizi qorumalıyıq. Yəni, bu hər zamanda mümkün olmur. Bu internet ki var, bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki, vacib. Sən aktorluğunu kənara qoysan yaxşıdır, çünki vaxtımızı alırsan, biz mövzunu təqdim eləməliyik. Yaxşı, sən verilişin mövzusunu təqdim elə, mən də səni dinləyim. Səssiz, səmirsiz. Heç inandırıcı səslənmir. Nəysə, elə danışığımızdan da bəlli olduğu kimi, bugünkü mövzumuz virtual aləmdə özünü müdafiədir. Xəyələ, heç olubmu ki, virtual aləmdə səni özünü müdafiəsiz qoysunlar? Bəli, olub. Bu bir dəfə mənim başıma gəlib. Ümumiyyətlə, mən 2009-cu ildən sosial şəbəkələrdə istifadə edirəm. İndi istifadə elədiyim Facebook profilim mənim ikinci profilimdir. Yəni, aydın olduğu kimi birinci profilimi sındırıblar. Ondan sonra ağlım başıma gəlib, özümə parol qoyanda çox çətin parollar qoyuram. Ancaq o qorxumdan əzbər bilirəm parolumu. Mən özümdə parollarım çətindir. Hətta o qədər çətindir ki, mən özüm öz parollarımı əzbər bilmirəm. Və mənim deyək ki, Facebook profilim, ümumiyyətlə, e-maillərin profillərini, parollarını oğrayan olmayıb. Və ümumiyyətlə, parolların çətinlik dərəcəsi var və buna 100 xal verilir. Və mən parollarım bu 100 xaldan 100-ün də almağı bacarıb. Məncə, parollarını çox tərifləməsən yaxşıdır. Bir də gördüm, verilişdən sonra hakerlər sənin bütün parollarını qırıblar. Ehtiyatda ol. Bu yalnız parollardan ibarət deyil. Yəni, bu təhlükəsizlik tədbirləri var ki, Əlbəttə. Daha da çoxdur və onların mən əksəriyyətini artıq öz profillərim üçün həyata keçirmişəm. Amma təbii ki, bu tədbirlərin çoxundan xəbərsiz olan gənclərimiz də var. Mən istəyirəm ki, onları məlumatlandırmaq üçün qonağımıza çağıraq. Qonağımız Milli Sosial Şəbəkənin yaradıcısı Webmaster Əli Abbasovdur. Bu sual bütün gənclərimizə maraqlı olar. Biz sosial şəbəkələrdə qorunmaq üçün, parollarımızın sındırılmaması üçün nələr etməliyik? İlk növbədə bütün istifadəçilər məcburdurlar ki, öz kompüterlərini qorusunlar. Yəni, bütün qoruma sistemləri kompüterin qorunması ilə başlayır. Bunun üçün bilmədiyi saytlara girilməməli. Kompüterdə mütləq antivirus proqramının istifadə edilməsi. Bəs sosial şəbəkələrdə parolların sındırılmasına bağlı sual vermək istəyirəm. Onda da antivirus yazmalıyıq. Bəli, antivirusun olması kompüterdə mütləqdir. Yəni, ilk növbədə bayaq dediyim kimi, kompüter özü qorunmalıdır ki, kompüterə yad proqramlar düşməsin. Mən də bir dəfə Facebook profilimi oğurlanmışdı. Ancaq mənə dedilər ki, sən orada applicationlar var, onlara girmişsən, ona görə oğurlanmışsın. Bəli, Facebookda bir ara belə bir applicationlar yaradıldı Türk hakerlər tərəfindən. Hər hansı bir məhsulu onlar reklam etmək istəyirdilər və kütləvi şəkildə viruslar yaratdılar. Azərbaycana da bu aid edildi, həmin məhsuldan Azərbaycana da göndərmişdilər. O virus vasitəsilə heç bilmədən insanlar applicationları allow eləmişdilər ki, icazə vermişdilər ki, o proqram onun profilinə bağlı olsun. Və o profil bağlanandan sonra istifadəçinin e-maili, yaşı, bütün informasiyası və hətta parolları da həmən proqramı, virusu yazan proqramistlərə getdi və onlar da o yığılmış bir kütlədən, məsəl üçün neçə min adam o proqramı allow etmişdilərsə, icazə vermişdilərsə o proqrama,
onların profillərində başladı reklamlar getməyə. Onların heç özlərində xəbəri olmadan. Mən məsləhət görərdim ki, tanımadıqları proqramları insanlar öz Facebook-da öz profillərinə bağlamasınlar. Dostlarım olubdu, onlarda da həmin o spam viruslar ki var, onlarda olub. Sadəcə mən onları başa salmışam ki, o application məndə, onları silin. Baxır, deyir, məndə belə bir application yoxdur. Bəs onda necə? O application virusu elə yazılmışdı ki, biz həmin an biz o virusu araşdırdıq. Çünki çox maraqlı idi bizim özümüz üçün də ki, bu virus necə yazılıb, yəni proqramlaşdırma cəhətindən. O virus elə yazılmışdı ki, o virus digər application-ına da həmin virusu daxil edirdi. Siz görürdünüz ki, bu tanımadığımız bir application var, onu silirdiniz, amma o qalırdı Skype-ın application içində və yaxud Twitter-ın application içində və o öz işini davam elətdir. Amma tək-tək hallarda rast gəlinir, yəni o da istifadəçənin özlərindən asılıdır. Məncə silməlidir ya da parolların dəyişsələr yaxşı olar. Parolların dəyişəndə application təzdən parolu göndərir. O məsləhətdir ki, Facebook-un özünün bir funksiyası var ki, application onun profilində reklam edəndə ona icazə verilməsin. Məsələn, mən Facebook istifadə edəndə belə bir qorxum var ki, e-mailimi, yəni Facebook istifadə elədiyim e-maili heç yerə göndərmirəm, heç kimə bildirmirəm. Yəni gizlidir. Belə bir şey ola bilərmi ki, mənim e-mailimi, məsələn, siz mənim e-mailimi bilsəz, Facebook profilimi sındıra bilərsiniz? Yəqin ki, sındıraram, amma Facebook profilinizi siz düzgün versiyada qorusaz, düzgün yollarla, Facebook-un özünün təklif etdiyi yollarla qorusaz, mən sizin e-mailinizi bildiyim halda da sındıraram, amma siz onu geri qaytara bilərsiniz. Onlardan biri odur ki, siz öz telefon nömrənizi Facebook profilinizə bağlayırsınız. Hər hansı bir şifrə itdikdə, elədikdə siz Facebook-a deyirsiniz ki, mənim parolumu telefon nömrəmə göndər, SMS şəklində. Facebook-da profili həmən nömrəyə göndərir parolu. Siz də profil geri qaytararız. Amma ondan əlavə də Facebook-un qorunma yolları var ki, siz ancaq öz kompüterinizdən və öz kompüterinizin IP-sindən daxil olduqda profilə daxil ola biləsiniz. O işləmləri Facebook-un security hissəsində, yəni qorunma hissəsində düzəlişləri yerinə yetirsəz, yəni sizin profiliniz tam təhlükəsiz olacaq. Parolun qorunmasının ayrı yolları var. Onlardan əsası da odur ki, parol özü asan parol olmamalıdır. 1, 2, 3, 4, 5, 6 olmamalıdır, 1, 2, 3 olmamalıdır. Mənim parolum kimi. Ad soyad olmamalıdır, məsəl üçün. Və bir də parolların qorunması üçün ən önəmli bir nöqtə var. Ola bilər ki, sizin kompüterinizdə virusa bulaşıb, amma sizin xəbəriniz yoxdur. Siz istəyirsiniz ki, sizin parollarınız heç bir hakerin əlinə keçməsin. Siz kompüterdə type etdiyiniz zaman parolunuzu, həmən virusların xüsusiyyətləri var ki, o type olunan zaman parolu götürür. Yazılan. Parol hissəsi var bütün saytlarda. O yeri virus tanıyır və həmən hissədə type olunan zaman onu göndərir. Siz parolunuzu bir textavoy dokument deyirlər, TXT faylı var. Ora qoysaz, hər dəfə parolu kopyalayıb oradan, copy-paste-la edəsəz, o viruslar o parolu tanıya bilməyəcəklər. Çünki type olunmayıb, copy-paste-la gəlib. Bu qorunmanın bir növüdür. Müxtəlif növləri var, bəli. Mən özüm elə parolumu heç özüm də əzbərə bilmirəm. E-maildən götürürəm, kopyalayıram, yapışdırıram ora. O çox düzgün yoldur. Amma e-mail də yox da, yəni ki, bir özünüzün kompüterdə şifrələnmiş bir papkada olması daha yaxşı olardı. Çünki e-maili də sındırıb baxmalılar. Və siz özünüz neçə ildir bu işlə məşğulsuz? Mənim ixtisasım saytların yaradılması olduğuna görə 10 ilə yaxındır. Webmaster. Web usta Azərbaycanca belə səslənir, 10 ilə yaxındır. Bəs sizin saytlarınıza hacker hücumları olub? Olub, çox olub saytlarıma hacker hücumları. Bir qlobal virusların vasitəsilə saytlarım virusa yolaxıb. Bir də hədəf kimi tutublar saytlarımızı. Əsasən bu xəbər saytları olur. Xəbər saytlarında informasiya çox olduğuna görə, ola bilər ki, o informasiya kimisə xoşuna gəlmir və ora hücum edir. Amma qlobal şəkildə bir ara çox dəbdə idi, virus var idi, FTP proqramı var bizdə, FTP proqramının anlayışı saytın içərisində faylları doldurmaq üçün lazım olan proqramdır. Yəni, bunu bu dildə danışıram ki, bizim izləyicilər də başa düşsün. O proqrama virusla yazmışlar hakerlər. Hansı kompüterə düşürdüsə, o proqram vasitəsilə daxil olunmuş faylları, parolları, loginləri göndərirdi hakerlərə. Hakerlər də qlobal şəkildə o neçə dənə sayt parolu gəlibsə, onlara öz reklamlarını göndərirdilər həmən saytın daxilində. Və indeks atırdılar ki, indeks HTML-in içində, indeks HTML, main ISP,
orada fayllar var. Onların içine atırlar ki, sayta daxil olanlar bunların reklamlarını görsünlər. Və ondan necə qorundu siz? Onun qorunma yolları internetdə ətraflı yazılıb. Biz, məsəl üçün, bir problem çıxdıqda biz Google-a müraciət edirik. Girdik, axtarış elədik, tapdıq sualımızın cavabını və həmən problemləri həll elədik. Webmasterlər arasında bəzi terminlər var ki, biz onları yəni başa düşmürük. Çoxlarımız başa düşmür. Məsələn, siz dediniz FTP-dir, domain-dir, hosting-dir, dedicated server-dir, rezerler-dir, index HTML sözünün özü. Məsələn, bu terminlər var. Mən də bu terminlərin biri haqqında süjet hazırlamışam. Aha. Ki tamaşaçılarımız da görsün, ən azı biri haqqında məlumat verə bilək. Maraqlıdır, görək Səbuhil nə hazırlayıb. Baxaq. Baxaq. Domen fransız sözü olub, orta əsrlərdə Fransa şahının və hər hansı bir zadəganın mülkiyyətinə deyilirdi. Bugünsə domen internet saytlarının ünvanıdır. Keçmişdə olduğu kimi, elə indi də hər hansı virtual mülkiyyət sahibi olmaq üçün özəl seçilmiş domen adına malik olmalısınız. Domen ad dedikdə onun simvolik adı nəzərdə tutulur. Bir domen daxilində istənilən hərf və rəqəm birləşməsi ola bilər. Domenin tam adı nöqtə ilə ayrılan hissələrdən təşkil olunur və internetdə nəşr edən hər hansı web saytın ünvanını göstərir. Domenin nöqtə ilə ayrılan hissələri onun səviyyəsini bildirir. Məsələn, MacTV az domenində MacTV ikinci səviyyəli, az isə birinci səviyyəli domen hissəsi hesab edilir. Saytların rəqəm şəklində verilən IP ünvanlarını yadda saxlamaq çox çətindir. Bu səbəbdən də DNS sistemi vasitəsilə bu ünvanlar domen adlarla əvəz olunur. Domen adları vasitəsilə biz internet saytlarının adını daha tez yadda saxlayırıq və bu saytlara daha asan daxil ola bilirik. Domenlər haqqında mənim məlumatım var idi, amma çox sağ ol, biraz da artdı məlumatlarım. Orada sujetdə bir məqam var, deməli yeni öyrənmiş, domen haqqında məlumat almış bir şəxs artıq, yəni mən özüm orada gedirəm, divarlar yazmağa başlayır öz saytının adına, öz domenin adına, yəni domen saytının adıdır. Siz ümumiyyətlə öz saytınızı divarlarda yazıb reklam eləmişsiniz, yoxsa necə? Xeyr, o reklam növü biraz qeyri-qanunlu olmaz. Saytın elə bilir ki, prestijinə pis təsir göstərən... Ciddiliyini azaldır, bəncə. Bu növ reklamlar spam reklamlara aid edilir. Düzdür, bu spam sözü əsasən internetdə yayılmış bir sözdür. Amma çöldə də bu cür reklamlar spam reklamı adlanır və bəyənilməyən bir anlamdır. Yəni ki, saytın prestijini aşağı salan bir anlamdır. Məsələn, mən belə bir şey işitmişəm ki, saytlarda bəzi adamlar öz e-maillarını yazanda orada ət işarəsi əvəzinə içində yəni A yazırlar, mötərizədə A ki, yəni ona hücum edən xüsusi proqramlar var ki, onu oğurlaya bilər və sındıra bilər e-maili. Yox, yəni, belə bir şey... sındırmaq üçün sındırmağın qarşısına qoyulmuş bir şərt deyil. Onun səbəbi var, həm dizaynda biraz gözəllik verirdi. Onun ikinci səbəbi ondan ibarətdir ki, spamerlərin qarşısı alınsın. Spamerlərdə proqram var, qoşurlar
5000 dənə, 10000 dənə saytın içində nə e-mail varsa, hamısını çəkir və onlara spam məktublar göndərir, reklam tipli və yaxud hər hansı bir məktublar göndərir. O, siz dediyiniz kimi olanda e-mail, dırnaq içərisində A olanda, onu tanımır, tanıya bilmir ki, bu e-mail deyil. E-mail o zaman tanıyır ki, ət işarəsi olsun, nöqtəsi olsun, ya com olsun, ya net olsun, bu belə olanda tanıya bilir. Çox adamlar ondan istifadə edirlər ki, yəni qorunmaq üçün. Bəli, indi hal-hazırda o üsullar da yoxa çıxıb, geri əlaqə deyilən bir sistem var. Saytın administrasiyası ilə əlaqə qurmaq istəyən şəxs adını, soyadını və yazmaq istədiyi mesajı yazır və ya bir e-mail görsənmir. Göndər düyməsinə basaraq həmən saytın administrasiyasına məktubunu göndərə bilir. Çox sağ olun, gəldiniz, suallarımıza cavab verdiniz. Doğrudan çox maraqlı məlumatlar idi. Artıq gənclərimiz bilirlər ki, özlərini internetdən necə qoruyacaqlar. Çox sağ olun. Sağ olun. Məncə bu yalnız Azərbaycan gənclərinin deyil, həm də dünya gənclərinin problemidir. Elə dünya gənclərinə söz düşmüşkən, bizim Mark Farizdə MDB ölkələrinin gənclərlə Azərbaycan gənclərinin əməkdaşlığı istiqamətində Gənclər və İdman Nazirliyi tərəfindən həyata keçirilən tədbir haqqında sujet hazırlayıb. Çox maraqlıdır, gəl baxaq görək tədbirdə nələr baş verir. Gəl baxaq. Azərbaycanlı gənclərlə MDB ölkələrinin gəncləri arasında əlaqələrin daha da genişləndirilməsi üçün həyata keçirilən müzakirələr davam edir. Əvvəlcə onu deyək ki, tədbir Gənclər və İdman Nazirliyinin dəstəyi ilə reallaşır. Elə bu günlərdə də paytaxtımızda Şuranın MDB ölkələrinin gənclər işi üzrə növbəti iclası keçirildi. İclas 2 gün davam etdi. Müzakirədə MDB ölkələrinin dövlət nümayəndələri, eyni zamanda gənclər siyasəti ilə məşğul olan heyət və qeyri-hökumət təşkilatları təmsil olundu. Layihə çərçivəsində 2012-ci ildə həyata keçirilən tədbirlər yenidən müzakirə olundu və 2013-cü il üçün nəzərdə tutulan tədbirlər öz təsdiqini tapdı. Gənclərə yeni imkanlar yaradılıb, müxtəlif beynəlxalq layihələr haqqında müzakirələr aparılıb və Azərbaycana sədrliyin keçməsi o yenə də göstərdi ki, bu cəhətdən Azərbaycan gənclər siyasəti çox yüksək qiymətləndirilir və Azərbaycan gənclər siyasəti və Azərbaycan Respublikasının gənclər fondu haqqında məlumat təqdimatı olduğu zaman, yəni müqayisədə görsənir ki, digər ölkələrə baxaq, bizdə Azərbaycan gənclər, ümumiyyətlə gənclər və gənclər siyasətinə olan diqqət çox böyükdür. Sevindirici məqam isə odur ki, bu ildən etibarən layihəyə ölkəmiz rəhbərliyə edəcək və növbəti 2 ildə müzakirələr Gənclər və İdman Nazirliyinin müavini İntiqam Babayevin sədriliyi ilə həyata keçiriləcək. Ümumilikdə Şura gənclər siyasətinin, layihələrinin, tədbirlərinin icrasını və inkişafını dəstəkləyir. Bu isə o deməkdir ki, bundan sonra Azərbaycan və MDB ölkələri gəncləri bir-biri ilə daha sıx iş əlaqələri quracaqlar və nəticədə yeni layihələrin icrasında şərait yaranacaq. Artıq iclasın yekun protokolu da imzalanıb və 2013-cü ilə hazırlıq prosesi müzakirə edilib. Gənclər və İdman Nazirliyinin Azərbaycan gənclərinin hər tərəfli inkişafı istiqamətində həyata keçirdiyi tədbirlər planı davam edir və bu tədbirlərdən biri də bugün məhz bu məkanda baş tutdu. Maraqlıdır, gənclərimiz yalnız virtual deyil, real həyatda da artıq əməkdaşlıq edə biləcəklər. Çox sevindirici hal. Bayaqdan virtual aləmdə özünü müdafiədən danışırıq, yəni internetdə özünü müdafiədən. Ancaq elə anlar olur ki, internetin özündən müdafiə olunmalı oluruq. Şəxsən mənim buna çox ehtiyacım var, internetdən müdafiə olunmaq istəyirəm. Çünki məndə problemlər yaradır, çox əsəbi oluram internetdə olarkən. Və kənarda kimi nəsə soruşanda pis cavab verəm və sonda gəlib çıxarır küsürlüyə. Elə bizim gənclərimiz də birdən görürsən, fürsət tapan kimi tez telefonla belə olsa Facebook, kimisi Facebook profilinə daxil olur, kimisi elektron poçtunu yoxlayır. Yəni belə deyərdim də, bekar olan kimi bizə internetə qoşulma ehtiyacı yaranır. Mən düşünürəm, bu ondan irəli gəlir ki, internetdə informasiya çoxdur, iş çoxdur deyə oradan canımızı qutara bilmirik, əl çəkə bilmirik. Amma əvvəllər məlumatları çox insanlar kitablardan, qəzetlərdən, radiodan, televiziyadan alırdılar. Uşaq vaxtı mənim bir radiom var idi, bütün gün onunla gəzirdim. Amma indi isə gördüyün kimi notebookla gəzirəm. Deməli, sənin də radioya qarşı asıllığın olmuşdu. Vaxtilə hə. İnternetdən həddən artıq istifadə bunun asıllığına gətirib çıxarır ki, internetdən asıllıq da tibbi psixoloji pozğunluğun bir formasıdır. Mən bu formadan danışmaq üçün qonağımızı dəvət eləmək istəyirəm. Qonağımız psixoloq Sevinç Məhərrəmova. Buyurun. Sevinç xanım, bayaq danışdığım, sən o problem məndə də var, xəyarətdə də var və gənclərdə də ümumiyyətlə o problem var ki, internet qarşısında olanda, virtual aləmdə olanda bizdən kimsə nəsə soruşur, əsəbi cavab verir və qarşı tərəf bizdən küsür. Özümüzdən çıxırıq, belə deyək. Belə bir fakt var ki, insan beyni normal halda, yəni stres olmadan, gərginlik olmadan, normal halda bədənin bütün sintez elədiyi, işləyib hazırladığı bütün o enerjinin 60-70%-ni istifadə edir normal halda.
Qaldı ki, insan stres vəziyyətində olanda, gərgin olanda, hər hansı bir informasiya ilə yüklənəndə artıq bütün bədən orqanizmin bütün enerjisinin 80-90%-ini beyin, təkcə beyin sərf edir və təbii ki, insanda səbir əksikliyi olacaq. Təbii ki, insanda psixoemosional sferada artıq nevrozlar şəklində müxtəlif psixoloji problemlər şəklində özünü göstərəcək bu. Təbii ki, insan başlayacaq sizin dediyiniz kimi tez reaksiya verməyə, çılğın olmağa, yəni öz səbrindən istifadə edə bilməyəcək, çünki onun artıq enerjisi tükənməkdədir. Mən belə başa düşürəm ki, əziz bizdən incəyənlər, günah bizdə deyil. Yəni, bizim iradəmizi kontrol eləmək öz əlimizdədir. Biz əgər özümüz qarşımıza məqsəd qoysaq ki, biz günün müəyyən saatlarında internetdən istifadə edəcəyik və bunu sırf mariflənmək, sırf məqsəd yönlü şəkildə istifadə edəcəyik, o zaman əlbəttə bu bizim xeyrimizədir. Əgər su istifadə edəcəksə, günün əksər saatlarını internetdə lazımsız informasiyalar beynimizə yükləyəcəksə, bu əlbəttə bizim həm fiziki cəhətdən sağlamlığımıza zərər törədir. Çünki bədən eyni vəziyyətdə saatlar ərzində qalır və burada qan dövranı problemi yaranır. Onurğamız, onurğa sütununda gərginlik olur və bütün qan dövranına bu təsir edir. Bir müddət bu bizə zərərsiz kimi görsənəcək, amma bir müddətdən sonra artıq fəsadlarını göstərməyə başlayacaq. Aydındır. Məndə belə bir problem daha var. Yəni, mənim internetlə bağlı çox problemlərim var. Virtual ünsiyyət problemi var mənim. Mən virtual aləmdə ünsiyyət qura bilmirəm. O da incikliklərin səbəbidir. Amma realda ünsiyyətçil insanam. Amma virtualdan isə bu məndə alınmır. Bu nədən ola bilər? Görünür, siz özünüzdən real həyatda həm görünüşünüzdə, həm daxili aləmizdən əminsiz və ünsiyyət sizdə normal alınır və sizin belə bir ünsiyyətə ehtiyacınız yoxdur və bu sizin üçün psixikanız, şuur altınız tərəfindən alüdəçiliyə çevrilmir. Çünki ehtiyacınız yoxdur, bir daxili tələbatınız yoxdur buna. Bu çox gözəl bir göstəricidir. Mən realda yaxşıyam. Əlbəttə, real ünsiyyət çox daha faydalıdır. Ümumiyyətlə, bu həddindən artıq internetdən istifadə eləmək bir vaxt, bir müddətdən sonra artıq gətirib çıxardır ona ki, insanlar real ünsiyyətdən əl çəkib tamamilə illüziya şəklində ünsiyyətə keçirlər. Yəni, bu yalançı ünsiyyətdir, yalançı dostluqdur, yalançı qayğıdır, münasibətdir. İnsanlar bilir ki, bir enerjiyə, bir auraya sahibik və o auranı, o enerjini real şəkildə bir-birinə ötürmək önəmlidir, real şəkildə onu hiss etmək önəmlidir. Və sizə internet asılıqdan əziyyət çəkənlər heç müraciət eləyir? Əlbəttə, internet asılığına müraciət eləyən mənim pasientlərimin bir çoxu artıq problemi yaşayaraq, artıq həyatlarında bu psixoemosional sferada gərginlik, nevrozlar. Müraciət edənlər arasında gənclər çoxdur, mən belə başa düşürəm. Gənclər, əlbəttə, demək olar 90% gənclərdir. Amma yaşlılar, bilirsiniz, yaşlıların daha əvvəl fərqli bir həyatı olubdur deyə, onlar bunun fərqini hiss edirlər. Amma gənclər bəlkə də həqiqi ünsiyyətin, real ünsiyyətin gətirə biləcəyi sevinclərdən, gətirə biləcəyi xoşhallıqdan çox da xəbərdar deyillər və birbaşa virtual ünsiyyətlə başlayırlar həyatlarını və bu onlarda o şansları onların əlindən alır ki, onlar real həyatın nə olduğunu artıq unutmağa başladı və yaxud da heç öyrənməmək. İndi şəhər gənclərinə yanaşı, bölgələrdə yaşayan gənclərimiz də internetdən istifadə edirlər. Bizim Mike Cavanşir də bölgələrdə yaşayan gənclərin virtual aləmdən necə istifadə etməsi barəsində sujet hazırlayıb. Mən istəyərim ki, o sujetə baxaq, sonra müzakirə edəyərik. Müasir həyatı internetsiz təsəvvür etmək olmaz. Bu əlaqə şəbəkəsindən istifadə etməklə məlumatların saxlanması, paylaşması və rahat əldə olunması mümkündür. İnternet müasir dövrün məhsulu olduğundan ondan daha çox gənclər istifadə edir. Görəsən, Azərbaycanın ikinci böyük şəhəri olan Gəncədəki gənclərimiz bundan əsasən necə yararlanırlar? Əsas Skype-a da giririk, xarici ölkədə danışmaqdan məlumat toplamaq. Kitabxanaya da girir internetdə. Elektron kitabxana məsələdir. Tanışlıq, dostluq məqsədi ilə uzaqda xala oğuzlar var onlarla danışmağa görə. Belə də özümə görünəm, dostlarımla tanış olun, Moskvada keçmişsin yoldaşlarım. Dünyada olan şeylərdə məlumat olmaq üçün.
Qeyd edək ki, Gəncədə 8 internet provayderi fəaliyyət göstərir ki, onlardan 14 minə yaxın internet istifadəçisi yararlanır. Özü də istifadəçilərin əksəriyyəti gənclərdir. Bəs gənclərimiz virtual özünü müdafiə yollarını nə dərəcədə bilirlər? Bu sualın cavabını sorğumuzdan alacağıq. Elə bir şey olsa, bilməm, gələk, sıxas. Yəqin ki, elə bir şey olsa, kiməsə bilən adama müraciət edirəm. Yəni, Facebookdan mən də çıxdım, alınmadı, nəsə. Bir dəfə əminlik çıxdım da, nəsə, kod gəlmədi, nömrəm, mən cavab gəlmədi, mesaj göndərəmirdim. Və sonra çıxdım. Ancaq əlac ona qalır çıxmaq. Mən işte, tələsin yaradıram. Yadı yani... tapıram, avtarım öz. Tapıram. Parolu çalışanım dəyişim, əgər içində vacib nəsə varsa. Bir dəfə rastlaşmışam, elə sadəcə parolum səhv idi, kimsə yandırmışdı. Girdim özüm düzgün qoşdum, parol yenə qaytardım müvəkkil vəziyyətinə. Sorğudan da göründüyü kimi, Gəncə gəncləri virtual aləmdə özünü müdafiə yollarını o qədər də bilmirlər. Bunun üçün maarifləndirmə işlərinə böyük ehtiyac var. Cavanşir və Bəhram Kəpəz TV-dən Maktun. Maraqlı sujet idi məncə. Əlbəttə. Bunu vurğulamaq həqiqətən də lazım idi və vacibdir ki, insanlar hərəsi müxtəlif amillərin təsirindən müəyyən bir inkişaf səviyyəsinə qədər qalxa bilirlər. Öz şəxsiyyətlərini, daxili mənəvi aləmlərini müəyyən səviyyəyə qədər inkişaf etdirə bilirlər. Və hər insan öz inkişaf səviyyəsinə görə, öz mənəvi aləminin zənginliyinə görə də o məqsədlərlə, yəni özünə uyğun məqsədlərlə internetdən istifadə edir. Ona görə də birinci növbədə biz mənəvi aləmimizi zənginləşdirməliyik. Biz özümüzü sosial çevrəmizdə normal, yəni real həyatımızda özümüzü inkişaf elətdirməliyik. Ondan sonra artıq qərarlarımızı verib, qarşımıza məqsəd qoyub və yaxud özümüzü tanıyıb o şəkildə virtual aləmdən, internetdən istifadə eləməliyik məqsədlərimiz üçün. İnternetdən həddən artıq istifadə bir çox problemlərin yaranmasına gətirib çıxarır. Amma razı olaq ki, yəni qəbul eləyək ki, internetsizlik özü də böyük bir fəlakətə yol aça bilər. Dünya əhalisi, rəy soruşulan dünya əhalisinin 56% belə fikirləşir ki, yəni internet qaz, su kimi, yəni işıq kimi vacib bir şeydir. Gündəlik həyatına bunu əsaslı şəkildə daxil etmiş insanlar üçün əlbəttə bu fəlakətə çevrilə bilər, o şəkildə görsənə bilər. İnsan beyni elə güclü bir mexanizmdir, elə bir mükəmməl bir mexanizmdir ki, o başqa yollarla onu kompensasiya edəcək. Çox sağ olun gəldiyinizə görə. Buyurun, bizə, həm gənclərimizə, həm də valideynlərimizə çox dəyərli məsləhətlər verdiniz. Mən özümə şəxsən çox kömək oldunuz. Sağ olun. Gənclərə belə bir şey məsləhət kimi yox, sadəcə özümdən görmüşəm, öz təcrübəmdən bilirəm ki, virtual ünsiyyət ümumiyyətlə çox problem yaradır. Həm anlaşılmazlığı, həm niyə görə biz hansısa bir kino qəhrəmanı yaradıb, özümüzü ona oxşadıb, oradan çıxış eləməliyik. Özümüz olaq, realda daha çox münasibət saxlayaq. Məsələn, mən əvvəllər daha çox internetdən istifadə edirdim, amma artıq onu bir saata qədər endirmişəm və bundan çox xoşbəxtəm. Amma mən istəyərdim ki, internet asıllığı bizim gənclərdə informasiya asıllığı ilə bağlı olsun. Yəni, daim axtarışda olsunlar, yeniliklər axtarsınlar, yeni informasiyalar əldə edəsinlər. Mənim tutulduğum informasiya vampirizmi sindromuna tutulsunlar. Dostlar, bugün də magi ayrılmış efir vaxtı sona çatdı. Çox təəssüf. Bizi Facebook, Twitter və YouTube kanalımızdan mütləq və mütləq izləyin. Və magtv.az saytına daxil olmadan heç unutmayın. Bugünlük isə bu qədər. Hələlik. Hələlik.